Təşəkkür edirik. Ayşə Mehdiyeva, əziz dostlar, səhər-səhər gözəl musiqiçilər ətrafına cəm edib. Özü də elə bir repertuarla bugün yeni günə təşrif buyurub ki, yeni-yeni mahnılar lansı ki, demək olar ki, müraciət olunmayan və lentə hələ alınmayan çox gözəl bir əsərlər musiqi külliyyatımızdan çox gözəl bir incilər bizə təqdim edir. Təşəkkür. O səyinizi, zəhmətinizi yüksək qiymətləndiririk. Çox sağ olun.